Salam dostlar, necəsiz? Burada tortun birinci mərtəbəsi çökməsin deyə turbiçkaları yerləşdirdim və ot görüntüsü növ versin deyə otlarımızı yerləşdirir, köbələlərimizi yerləşdiririk və birinci mərtəbəyə keçirik. Birinci mərtəbədə də eyni qaydada. Təbii ki, aşır, otları nəyinə yapışdırdığımız orcanlar olmuş, otları şəffaf jeli ilə yapışdırdım. Bu da mənim hazırladığım göbələklər. Mən çox bəyəndim. Bəs siz necə? Sizcə mənim göbələklərim necədir? Təbii ki, sağa çevir, sola çevir. Tortumuz gözəl alınsın deyə əlimdən gələni edirəm. Təbii ki, bir kükür istifadə etsəm olmazdı. Niyə? Çünki mən çətinliyi xoşlayıram. Bir neçə dəfə düzüb söktükdən sonra, axır, bu günlərdə qərara gəldim. Daha bu günləri hazırladım. Kəpənəklər, güllər, çiçəklər, necə həvəslə hazırlamışdım bu tortu, siz sormayın. Ha, çəkməyə doyamadım və sifarişçi tortu gəlib götürmədiyinə görə mən tortu bağlardım. Çəkilişdən apardım tortu, necə yamışdımsa o cürnə də söktüm və dilimlərə böldüm, uşaqlara payladım. Təbii ki, turbiçkaları da necə düzmüşdüm, elə də tək-tək söktüm. Bir də dostlar, onu demək istəyirəm ki, bu tortu mən paylaşdıqdan sonra həmin xanıma çoxlu xoşa gəlməyən yorumlar gəlmişdi və mən buna görə çox üzüldüm.